Salam dostlar, hamımıza Asbaxşın növbəti buraxılışında xoş gördük. Bu günləri mən sizə 50 çalar daha tünd filmi barədə məlumat verəcəm. Xatırladım ki, bu film L. James'in 50 çalar daha tünd bestselleri əsasında çəkilib və Bozun 50 çaları filminin ikinci hissəsidir. İkinci hissədə Christian Grey öz daxili iblisləri ilə mübarizə aparır, onun rəfiqəsi Anastasia isə əvvəllər Christian'ın sevgilisi olmuş qadınların paxıllıq və qəzəb hissinə qarşı durmağa çalışır. Filmin özündə də deyildiyi kimi, bu film daha çox vanilli səhnələrdən ibarətdir. Həmçinin Christian'ın köhnə sevgilisi Anna'nı öldürməyə çalışır. Bundan başqa Anna'nın müdürü onu zorlamaq fikrinə düşür. Filmdə yer alan bəzi erotik səhnələr ümumiyyətlə gülməli görünürdü. Bu arada film qəti şəkildə 18+-dır. Xahiş edirəm, buna diqqət edin. Filmdə Christian Grey'in idarə etdiyi vertolyot meşənin ortasında qəzaya uğrayır, lakin sonra Christian sağ çıxır və hər kəs bu vertolyot barədə hər şey unudur. Və nəhayət filmin sonunda Anna'nın müdürü Christian'ın şəklini yandıraraq mesaj verir ki, bu komediyanın hələ üçüncü hissəsi də gözlənilir. Bu filmdə reklam olunan brendlər içində isə ən çox Crossover Audi Q7-nin Business Class avtomobil kimi reklamını bəyəndim. Bu arada 2018-ci ildə L. James'in Azadlığın 50 çaları kitabı əsasında çəkilmiş növbəti 3-cü serialında təqdimatı gözlənilir. Mən isə bu filmi 10 ulduzdan 4 ulduza layiq görürüm. Hatırladım ki, səsləndirdiyim fikirlər mənim şəxsi fikirlərimdir. Filmi izləyən şəxslərdən də xahiş edirəm ki, filmlə bağlı şəxsi fikirlərini bu videonun rəylər bölməsində qeyd etsinlər. Videonu bəyəndinizsə onu like etməyi unutmayın. Eyni zamanda kanala yeni yüklənən videolardan vaxtında xəbərdar olmaq istəyirsinizsə, kanalıma abunə olmağı da yaddan çıxarmayın. Özünüzə yaxşı baxın. Hələlik. Christian'la əvvəl bir yerdə olmuş, qız dostları ilə belə deyək. Təşrif edirəm ki, siz də kinoteatra gedib filmi izləyəsiniz və film barədə sizdə yaranan fikirləri bu videonun alt hissəsində qeyd edəsiniz. 10 baldan 4 vermişsən, hələ 10 baldan 4 vermişsən. Bəlkə kimsə edib 11 bal verəcək onu.